Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Yo, burada nə sərəmək lazımdır, gözləyirəm. Partlatmaları? Yox, partlatmalıq şeydir. Aa! Gördün? Nəsə? Qapaqlar açılır. Nəyini açırsan? Qırmızı qapaqların hərəsinə vur. Olmur axı məndə. Dairəvi prosto tüpür. Dairəvi tüpür, hamısını birləşdirmək. Hamısını birləşdir. Haa. Qutardı. Qəşək, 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 qəşək. Bir əcə qaldı. Gördün? Oyda. Texnologiya. Starkın texnologiyası da görmüşsün. Hə. Deyir görəsən nə gizlədiblər burada. Uğraşdı, nə qarıblarsa bilmirəm. Partlat geçsin. Kontrolla preçeləməyə çalışıram. Gözlə. Davay, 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 o biz tərəfə. Bəlin. Yo, yo, növbə ilə də düzdür. Davay o biz tərəfə. No, vurdum da. A, indi qabaqdakına. Ay, sağ ol. Vse. Davay bu qabaqda, qabağa. Qəşək. Arılarla dalaşmağı gözləyirəm. Ooo, deyən kimi. Vse, boss fight gəlir. Boss fight deyilir. Partlat, partlat, partlat. Nə qəşəkdə cırıq-cırıq eləyir. A, onların yuvasını partlatmaq lazımdır. Vur, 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 vur. Ayda. A, burada bu... Vur, qəşək. Qəşək. Gə qabağa, gə qabağa. Yuvalarına vur, gör, partlada bilirik. Yo, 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 olmur. Gə. Qabağa gəl. Getdik. Nə deyir? Daha böyünə hazır olun. İndi sən ola nə gəldin? Nə qarım mən bura? Mən bilmirəm. I don't know, brad. Ha, doldur, doldur, doldur onun içini, doldur onun içini. Yox, onun içini. Uyda, partlat. Köpolun texnologiyası. Burası niyə? Bunun içini doldur. Heee. Onun içini doldur, sonra onun üstündə dur. Gədə onun üstündə dur. Gözlə. İlişdim. Nə qəşəyəsə çıxar. Gəl. Gözlə, indi ikincisində doldur. Gözlə, indi yox, indi yox, indi yox. Bax, indi. Biraz, hə. Birincisini partladı. Mal. Üzündə nəhlət. Niyə? Boşayacam. Boşayacam. Tez partladı. Ə, bunu doldur birinci. Ə, hər ehtimal dedim, birinci onu eləyim. Nəysə. Aaa, teman tutdum. İndi sənin perspektivindən baxanda görürüm. Davay, davay. Partlatma bir ikinci nəyə. İndi partlat. Və Spider-Man. Qəşək. Strivok, ay sağ ol. Partlat buranı. Çatdıramadın. Bitişdirəmədin, davay. Davay. Qəşək. Gəl. Ayda, bizim məntiqimiz çox sürətli işləyir. Başqa adamlar olan nə qədər mə fikirləşərdik ki, ayda el eləmək lazımdır. Məncə o qədər də yox. Məncə sən bizi çox şey edirsən, cool görürsən. Elək, brat, elək. Bak, indi gözdə yox. A, deyən də bir tanə. Ha, doğrudur. Görməmişdim, elə bildim spişki şeyin arasından keçmir. Onu şey eləmək olur, yox olum, hoplanmaq. O, o, dondu, dondu. Dondu niyəsə məndə? Frizlər, o, minigame. Minigame. Baxım. Gəl görüm. O, bu zordur. Necə oynamalıyıq? Kəndir dartmaca.
Dirə quiz sənsin zərif bax. Gədi get. Digit. Bu da oyun. Hə, bu da oyun. Oyun elə budur. Ciddi sənə. Gəl bir də. Gəl, yenə ya. Elə budur. Mən elə bildim. Bu sistem mexanika ilə bir şey olacaq, o da olmadı. Gəl. Davay. Davay. 3, 2, 2, 1. Quyu sənin üçündür, mən! Quyu sənin üçündür! Sənin üçündür quyu! Çökmədim. Nətər? Axı, mən iqriki basıram. Tez-tez basmalısan, brad. Tez-tez basıram axı. Mən sənə tez basıram 100%. Yenə dızmaq istəyirsən, yoxsa gedək. 100% sənə tez basıram, 100% sənə tez basıram. Gəl. Sən nəyə əsasən deyilsən, mənlə tez bassın? Çünki mən klaviaturadan gamepad eyni vaxt eləyirəm. Olmur da, olmur da, olmur. Görsən səndə şey donur ona görə oyun. Birini eləməsən, birini, mag, birini, birini, birini. Allah sən öldürəm. Bir dəqiqə gözlə. Sən düzün deyirəm, iki klaviaturun ikisində də basırsan, yox, yoxsa birində. Yox, birinə sən öl. O, ikisində də bassaydın, bax, səsə qulaq as. Səsə qulaq as. Bu mənim mexanikin səsidir. Mən çox sürətli basıram, ey. Ey, gəl, çatdıramırsan, gəl. Bir dənə gəl, mənə çox maraqlıdır. Gəl, bir dənə gəl. Basma heç nəyə, heç nəyə basma. Mən maraqlı necə işləyir bu prosta. Bir dəfə bastım. İndi basırdın, yoxsa yox? İndi basırdım. Yumuşaq yoxsa yavaş? Sürətli. Yumuşaq yoxsa yavaş, sürətli, brad. Yox, prosto mən çox maraqlı necə işləyir, çünki çox sürətli basırım, ciddiyəm. Brad, bəzi şeylərdə sən yaxsın. Bəzi şeylərdə sən yaxsın. Parmağım əsir ya. Şoka düşdüm prosto, parmağım əsir deyə sən. Brad, əsir deyə, eb yox. Sən, əkşi, eləmirəm ki, mən olmalıyım. Mən, Voltda, yox, Voltda, mən Voltda pulsuz çatdırılma qazanan adamam, başa düşsən hər dəfə. Elə ona şoka düşdüm, mən deyirəm ki, bundan da sürətli olur, hə? Var, var, var. Nəysə, deyir, gələk Rozu tapaq ki, tilsimi qırsın. Və sox içivə və qaçaq da davam edək. Yedduq, qaçaq. Nə qəşə qaçırı, təp, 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 təp. Oh, relistlər. Yeah, ən sevdiyim. Burası da vaxtında F-i basaq qabaqda. Mənə rahat olma, püf. Deyən, deyən, səhv seçdim yolu. Yox, düz gedirəm. Mən səhv seçdim. Mən, ay, daha tez bastım. Brat, qatarlar çıxır tez-tez. Tez-tez yerini dəyişməlisin. Ay, bilirəm. Ooo. Nə qəşək, dəv. Bu qatarları hamısın sincaplar düzəldir indi. Tutmadım temanı. Mən də tutmadım. Nəyilsə. Davay, davay, davay. Ohoho. Bilmirəm. Püzünə. Mən, nə tər tüpürdünsə, işittim qulağımın dibinə gəldi. Diyanə, bu hansı oyunla bunu mən qarşılaşdıra bilərəm? Haradasın, var idəm yadımdan döy, harada? Ooo. Yo, indi qabaqda biləsən nəyə görə deyirəm. Bax. Mən elə bildim şey deyirsən. Aaa, qatarına getməyi. Qatarına getməyi bir də bitişik hamısı belə. Qatar tullanmaq, hər şey. Hansısa oyunda olmalı idi? Tanış, gəlməyəm, gəlirəm. Amıq, gəl. Vur. Yətduq. Ooo, boss fight. Dəqiq. Mən ilə gəlirəm. Hə, deyir ki, onu aşağı salın, amma ehtiyatlı olun, çünki bundan o tərəfə biz getməmişik də, yəni bundan irəli. Boss fight zat deyil. Amma arı yuvalar doludur. Necə fırlayım indi bunu mən? Partlat bunu. Aa, yuvaları dağıda bilirik. Yuvanı partlat. Diyan, sən nə qardın ki, bu fırlanmağa başlamışdı? Fırlanmağa başladı? Fırlanır da.
Yuvaları partlattıq. Yo, yuvalardıq deyil. Yuvalar eləmir. Onda bunu partlat bir də. Yo, ağırlaşdır. Burası ağırlaşdır onları. Hamsını, oh, üçündə. Baxa, ən başda da onu elədim. Üçündə, yox. Bəcə soldakı, aha. Arılar gəlir. Aa, bildim. Hər bir dənə saçılanda arı gələcək. Ya, okey. Ya da onu bir daha ağırlaşdır da, mən bilmədim partlatdım bir hissəsini. Hamsını ağırlaşdır gör. Hamsını eləmək lazımdır elə mal. Dəqiq. Məncə sağdakını o birisini də elə, birini də elə gör sürətli olur. Al. Aa, yuxarıda olanı eləməlisən. Vso. Görürsən? Soldakını partlat. Ay sağ. Aşağıdakını da partlat. Öpürəm. İndi yuxarıdakını elə. Yo, indi şey başlayacaq. İkinci faza başlayacaq. Ay sağ. Boss. Oho, bu nə də? Aa, öldür. Oh. Partlat. Aa, teman tutdum. Arxasından qoymalıyıq. Türkün məsələ. Ay sağ. Davay. Yağlı onu. Türkün məsələ. Aa, üstümə gəlir. Nətər yağlayım. Bir dəfə sənin üstünə gəlir, bir dəfə mənim üstümə. Oh, bıçaqlar. Davay. Tötüşündən, partlat. Aa! Qəşək. Soysan, ey. Auto aim var idi, indi yoxdur da. Bəzən olur, bəzən olmur. Vso. Partlat. Partlatdı meşin olmadı, partlamadı. Tötüşünə dəymədi axı, qalxanına dəydi. Yox, partladı ama meşin olmadı. Gör, bax. Bax, gördün, az vurmuşsan üstünə. Üstünə nə qədər çox vursan, o qədər yaxşı partlayır. Onluq deyil. Onluqdur, bayaq başa partlayırdı. Gördün? Çox partlamadı indi. Hə, partlı qəşək. Davayı doldur onun üstünə, partlatmayacağım. Davay. Partlat. Son zamandır. Gördün, bu daha güclü partladı. Vso, açdıq. Safe de ala. Ben de dedim güclü bir şey olacaq. Güclü bir şey olmadı. Görək, nə baş verir. Elə boss budur. Birinci zəfərdən keçdik. Hoho, yuvaya bak. Boss deyək, qaşındım ben. Boss da demeyim mi? Bosslar. Oyda. Deyir kimsə, bizim təhlükəsiz sistemi göstərdi ki, kimsə girdi içəri. Deyir, niyə onları öldürməmisiniz? Deyir, tapın onu və gətirin mənə. Baş üstə, Ali Kraliçə. Və biz öldürməyə çalışır. Aa, deyən, başa düşmədi. Mən də başa düşmədim, neysə. Aa, qartdınız? Yox. Sadəcə baxırıq buraları dərk eləyirik. Ha, qorxulu görünürsüz. Ha, iki toyuqsuz. Qorxmuş. Yox edir, missiyaya hazırlaşırdıq. Hazırlıq əsas şeydir. O, yaxşı. Baxın. Əsas onun collaboration eləyin. Çünki çox, çox təhlükəli operasiyadır. Operasiyadır. Hadi. Petr özün sən. Dardın. Mən ya. Onların yerində olsaydım o şeyi tüpürərdim, ondan da yandırardım. Aa, doğru deyə, yandırmaq olardı kitabı. O kitab məni ocaq bezdirir. Çox mazqı kitab deyir. Tema deyəsən, bilsəm nədir? Orada kraliça arı deyil. Deyəsən, içində sincab olan şey robotdur. Burası tərəfləri dəyişibdir. Bilmirəm niyə, qoy baxaq görək. Yoxsa biz səhv başa düşdük. Mən çünki arada qaçdım. Vur. Ooo. Yenə boz. Ooo. Uyda, bunlar nə qərər ki adama? Balalardır. Nə qərər? Aa, partlat oranı. Ay, yuvasını at. Qəşək. Bəbəşlər bəs. Ay, sağ. Bəbəşlərdən çox gələcək elə, ona görə də
Birbaşa yuvaya gel. Bir yolumuzu açsaq da amma. Gəl. Getdin. Getdin, getdin. Fikir ver, qorxulu mahnı. Qorxulu da brat, iyrənirəm mən də bunlardan. Vur. Buna bax. Partat öldürəcək məni. Xiyar. Xiyar sənsən ha. Tupoy, mən bunları. Tupoy sənsən ha. 2 dənədir bunlar. 2 dənədir bu tərəfdən. Kasoy səni özüm ölüm. Kasoy kimdi? Sənsən Kasoy. Sənsən Kasoy. Yenə boşuyuram səni. Buna bax. Oğraşdı deyirəm bu oyun bizim münasibətimiz. Bizim münasibəti də yaxşılaşdırmağa çağırır. Cooperation, bled. Bled, bax ciddi ya, bax ciddi deyim. Bizim ilişkimiz çox toksikdir sənə səbdə. Bir fikir verdim. İllərin toksikliyi də burad. Elə də olmalıdır, bəşəşməm. 2 dənə əsr kişinin arasında münasibət nətər olmalıdır. Düz söhbət, düz söhbət. Oy, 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 oy. Çıxdıq. Qatıq, getdik. Dayı hər şey xətində deyilsə. Bled. Hop. Hop. Bak, hop. İki hop. Oğlan dostunun arasında söhbətlərə gedir. Sən cındırsan, sən cındırsan. Yeah, Spider-Man. Oğlan dostluğu belə olur. Öldüm. Düz sözə nə deyəsən. Gəl, mənə köməyin lazımdır burada. Gəl, yapışdırız sarı poxlarını ora. Şey yadıma çıxdı portalda. Ha, o yox, ora yox. Şeylərin üstündə dırıqlar. A, içində arılar var. E, vaxtında onları salmalıyıq. Butulkaları salaq sonra qırışaq onların. Dəqiq. A da yox, ya da yox, ya da yox. Partlat prosta. Gəl, butulkanı sal. Davay, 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 at butulkaya. Gələcəklər yenə. Burada bərdə, yaxındakını at da birinci. Şu, sardı. Ayda, boss fight. Bu nə dala? Kraliça. Mortal Kombat. Mortal Kombat eşitdim. Ya. Mortal Kombat'daki o qız oxşuyur. O arı qız var idi. Asu. Ay fu bilə. Sırf ona görə o Mortal Kombat oynamadım da mən. Öldür, öldür, öldür. Davay az qaldı. Ay yox, heç nə də az qalmayıb. Ha öldüm. Tez öl. Tez dirildi. Tez. Partlat, partlat, götür oldu. Bu xiyar tez-tez uçur. Amma o üstündə gözlürdüm. Yox, istiqamətini tez-tez dəyişir. Oğur iş. Ox, nə gedir? Ayda, ayda, ayda. Ölmə, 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 qətiyyən ölmə. Ölməyinə ölmədim ha, amma yenə də. Nəysə. Всё. Asan boss idi. Всё, просто davamlı boss idi. Məncə, final boss deyil bu. Təbii ki final deyil, məzələn səndən. Belə asan final bosslarda görmüsən sən. Getdik. Belə asan final bosslar şeydədir, Dying Light'da. Əslində final bossdur deyil. Dion, nəsə çatışmır. Nəsə çatışmır. Buradan harasa getməliyik ya da... Aa, bunu ağırlaşdır. Bax. Görərə atıram. Bilad. Spişka atan deyil bu. Onu ağırlaşdır. Bu oyunda bir dənə şey tutmuşam ki, interaktiv şeyləri hamısını sarı rənglə işarələyirlər. Təkcə sarı yox, ümumiyyətlə hansı bir işarələyirlər. Hə, daha gör... Çox vaxtda sarı ilə. Çox vaxtda sarı ilə bantik gördüm, ona görə şeylədim. Düz, düz, düz. Yətdox, nə qəşəkdə buna bax, şıxlar zat. Sən kameran deyil bu. Çəkin çəkəcəm sən. Çək. O da çoxsa. Çək. Nailiyyət achievement verdi. Mənə achievement verdi. Oyun səndə də axı, məndə friend versiyadır. Hə, düzdür. Bir də yaxında, yaxında, yaxına gəl, yaxına gəl. Yaxına gəl, hə? Gözlə, aa, pozlara girmək olur. Gözlə. Zor. Ay Allah, nə şeylindir. Gözlə, bir dənə də poz var. Oh,
Aralara qalib gələndə mən. Nə qəşəngdir lan. Gözlə, bir dənə də poz var. Oo, zor. İstəyirsən sən də şəkin çəkim. Davay. Get görüm. O, bir yerdə. Hə. Blin, sordu. Güzel mi ne çekip? Buna bak. Harada bakma olur. Burada. Ha, kesin axırıncı görünür. Kamera, yok, kameranı səhv koymuşuq. Gözlə, get dur orada. Sən kameranı şey eləmişsən, şey fokuslamamsan. Aa, bir dəqiqə. Sən metod elə tullandım ki. Sən tullanmaq şeyləri yoxdur məndə. Aa, gəl sən də burada uzan. Benim yanda. Diyan, sən poza girdin indi. Hə, hə. Eni vurub. Ha, düzdür. Gəl yanındakinə, yanındakinə. Zor. Ayda, deyəsən kameranı düz tutmadım, amma yox. Görəyim. Baxmadı qəcəm. Orada baxırsan. Zordur. Aa, biz iyi orada. Bu nədir? Sən. Vist deyil. Ve burada. Burada da sən. Neyse, getdik, kəs sevindik bəst. Gel bura. Hara, geldiğimiz yer orada onsda. Dəqi. Hayda, hey. Aa, buna bak, bizim şəkillər hamısı buradadır. Görünəcə xoşbəxt aileydik. Rozan balacalığı. Sincaplar şəkil çəkdirib. Roza ilə burada top oynuyuruq. Yenə sincaplar. Yenə qoz şəkili. Deyəsən, boss fight olacaq burada. Ooo, hiss eləyirəm. Hə. Çünki başqa çıxış yolu yoxdur onsda. Ooo, mənə elə gəl ki, yekə silahlar gətirirlər indi. Vur, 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 ölüsünlər. Oho, The Forest-dəki qurd. Ay bilə. Hansı sayskalar? Hə, uçan sayskalar. Onlar məni həşərat məhv eləyən çağırır. Həşərat exterminator şeydir. Xüsusi çağırırlar, gəlib dezinfeksiya eləyir həşəratlara qarşı. Dərman zat vurur. Qəşək. Davay, davay, davay. Oy, oy, oy. Oy, öldüm. Gözdə sağ qal, ha, sağ qal. Yumruq vururlar. Partlat, partlat. Partat deyirsən ama həşərat. Qəşək. Şək deyilə bil ona bax. Bunlar xırda xırdalı yoxsa böyük böyük nəsə fərqli bir şeydir. Xırda xırda gəlib böyük olurlar. Yox, partat öldüm. Özü arı olaraq balacarlardı bunlar nəsə. Balalardı deyəsən. Səslərə bax çıxan. Nə oldu hə? Çəkid. Ay ay eləməyin onu. Aa. Ayda, ağacın dibinə, kökünə. Hoppa, daha epik boss fight. Ayda. Davay, güllələ. Oy, blin. Bu nədə? Bu çox dinamikdir, çox ləzzət eləyir adama. Aa, yol açmalısın. Aç yolunu, aç. Ana açım, at ki açım. Qəşək, qabaqdakına da. Ay, çatdıramadım. Ebi yox, ebi yox, gəl, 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 gəl. Ayda, qayçı? Aa, keçdi hə. Qayçı. Partlat. Öpürəm. Yadında da məktəbdə deyirdi, deyirdi bir dənə qayçı, qayçı nə var qayçı. Çox tipoy bir şeydi. Amma eləyirdik də, nə var axı, trend idi onda. Ooo! Nə zordur hə? Ölüm. Da, qəşək, qəşək. Ayda, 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 ayda. Üstündən tullana da bilirsən bu arada, amma canın az gedir də yəni. Partlat. Qəşək. Bu balaca arılardır, qara arılardır. Balaca arıları qara arı deyirlər. Yox, balaca arı. Qara arı deyilir, bal arısını oxşuyur bunlar. Sən qara arı deyilir. Qara arı deyilir, çünki o birisilər sarıydı. Rənginə görə dedim də. Heee. Bəlkə də sarı arıların baralarıdır, nə bilim. Heee. Oo, davay, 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 vur, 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 amıq, vur. Slow motion'u gördün. Sən öldün, mən yox. Kaç sen baş verir, əsadır.
Başladı. Oha. Burada fazla çox da fikir versən. Ay indi nə oldu? Bostan əvvəl. Baş bostan əvvəl. Məl, gerçi qavağa getməliyik. Yaxşı deyə burada üzə bilmə. A, biz sən tərcümə edirsən, sorry. Qayıqla gedəcəyik. Nə? Gək ömək elə. Yeter. Səncə bu şeydir, blotkadır. Yaxşı gəl. Şeydə nə? Qalcayın qapağı. Hop. Boçka. Qəşək. Bəy, özümüzü itələməyə... Kürək falan... Kürək yox, nədə onun adı? Bilməmək. Əlindədir. Sən əlindədir, əlində var da. Həyyyyy. Davay. Hoppa. İştir ə. Ey baba, iştir. Oh, John. Diyan. Aa, çırma. Gəlin belə elə, gəlin burada sağollaşaq, artıq növbəti bölümdə davam eləyir, elə deyil mi? Düzdür, məncədir. Növbəti bölümdə görüşənədək.